2024-cü ilin ikinci ay tutulması sentyabrın 18-də baş verəcək. Bakı Dövlət Universitetinin Fizika Fakültəsinin Astrofizika Kafedrasından verilən məlumata görə, qismən ay tutulması Bakı vaxtı ilə saat 04:41-də başlayıb, saat 08:47-də sona çatacaq. Tutulmanın maksimumu sentyabrın 18-i saat 06:44-də baş verəcək. Saat 06:12-də qismən tutulma başlayacaq və saat 07:15-də sona çatacaq. Saat 04:41-də yarım kölgəli tutulma başlayacaq və saat 08:47-də sona çatacaq. 2024-cü ilin ikinci ay tutulmasını Şimal və Cənubi Amerika, Antarktida, Afrika, Avropa, Qərbi Asiya və Rusiyanın cənub-qərbi daxil olmaqla ayın üfüqün üstündə olduğu istənilən yerdən müşahidə etmək mümkün olacaq. Azərbaycan ərazisində səhər saatlarında saat 04:41-dən 06:19-a kimi yarım kölgəli ay tutulması müşahidə ediləcək.